Narkomaniya bəşəriyyətin ən ağır problemlərindən biri sayılır. O, cəmiyyətin ciddi bəlasına, xalqın millətin təhlükə mənbəyinə çevrilmişdir. Narkomaniya dilindən, dinindən, sosial vəziyyətindən aslı olmayaraq, hamı üçün təhlükəli sayılır. O, cinayətkarlıq, zorakarlıq və korrupsiya yaradır. Qitsin sürətlə artmasına təkan verir. Sosial-iqtisadi inkişafı səngidir. Ailə və insanları dağıdır. İctimaiyyətin diqqətini daim narkomaniya ilə bağlı problemlərə yönətmək məqsədi ilə BMT tərəfindən 26 iyun narkomaniya və narkobiznesə qarşı Beynəlxalq Mübarizə Günü elan olunub. Azərbaycanda narkomaniya ilə mübarizə məqsədi ilə narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyası yaradılıb. Bu mübarizə ümumdövlət vəzifəsi kimi müəyyən edilib. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzi narkotik vasitələrin, psixotrof maddələrin və onların prekursorlarının qanunsuz dövriyyəsinə və narkomanlığa qarşı mübarizəyə dair 2013-2018-ci illər üçün dövlət proqramının həyata keçirilməsi üzrə Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin tədbirlər planına uyğun olaraq geniş miqyaslı maarifləndirmə tədbirləri həyata keçirir. Cari il ərzində İctimai Səhiyyəni və İslahatlar Mərkəzinin mütəxəssislərinin iştirakı ilə Bakı Dövlət Rabitə və Nəqliyyat Kolleci, Bakı Slavyan Universiteti nəzdində məktəb, litsey, eləcə də digər təhsil ocaqlarında narkomaniya və digər zərərli vərdişlərə qarşı birgə mübarizə aparaq devizi ilə maarifləndirici tədbirlər təşkil olundu. Belə, maarifləndirici tədbirlərin həyata keçirilməsində iştirak etmək hamımızın borcudur. Aylar keçirlər, keçir axı mor.